Ermənistanın sabiq xaricişlər naziri Vardan Oskanyan maraqlı açıqlamalarla çıxış edib, qeyd edib ki, açıq aydın görünür ki, biz Qarabağın Azərbaycana təhvil verilməsinin sonuncu mərhələsinə başlayırıq. Paşinyanın istənilən görüşü bu prosesi bir qədər də irəliyə aparır. Oskanyan bildirib ki, Avropa İttifaqının prezidenti Charles Michel'in təsvir etdiyi sənədin imzalanması Arsaxın əvvəlcə Caxetiya, sonra isə Naxçıvan kimi olması ilə nəticələnəcək. Əgər bu sənədin imzalanmaması üçün Paşinyanın əlini tutmağımız lazımdırsa, bunu indi etməliyik. Sonra gec olacaq. Paşinyanın bu sənədi imzalamağa haqqı yoxdur. Ermənistan Azərbaycanın Qarabağ üzərində suverenliyini tanısa, bu bizim dünyada ilk belə addım atan xalq kimi alçalmağımız demək olacaq. Yer gəlmişkən bu alçalmaq məsələsi deyəsən Oskanyana indi gəlib çatıb və onun sözlərinə görə Ermənistan heç bir halda Artsaxın öz müqəddəratını təyin etməsi prinsipindən geri durmamalıdır. Amma sadəcə inanmaq qalır ki, təcrübəli siyasətçi olan bu Oskanyan bunun Ermənistan üçün nə ilə nəticələnə biləcəyini də yaxşı dərk eləyir.